Məhkəmənin qərarından ölüm kağızı alınıb. Masallı rayon məhkəməsinin qərarı da var. Ölüm kağızı Samir ölüb, amma Samir ölməyib. Samirin Moskvadan da gələ bilmir yazıb. Deyirlər ki, ölübdür. Adam diri də adamı öldürübdülər. İndi onun həyat yoldaşı Moskvadan gəlib. Buyurun, Dürdanə xanım. Yoldaşı Azərbaycana gəlmək istəyir. Aha. Və getdi bilet almağa və dedilər ki, siz ölüsünüz. Sonra özüm Azərbaycana gəldim, Masallı rayonuna. Getdim oradan onun ölümlü kağıdını çıxartdım. Ölüm kağıdını? Dirisinin diri... Yox, ölümlü kağıdını. Mənə səbr verin. Ölümlü kağıdını çıxartdım. Sonra qətnaməni, məhkəmənin qətnaməsini çıxartdım. Sonra məhkəməyə müraciət elədim. Orada bəzi şəkilləri, sənədləri göstərdilər. Çəkməyə icazə vermədilər. Dedilər, olmaz. Tabutu da var. Hə, yox. Məzardaşı. Məzərdaşı, mərmərdən qoyumlar özə. Bu harada baş verib? Sonra yaxınlarına müraciət elədim, anasına zəng elədim, dedi xəbərimiz yoxdur. Necə yəni, ana deyir xəbərim? Ana deyir xəbərim yoxdur. Sonra bəyin oldu ki, torpaqla bağlı ata mülkü yurdu var, orada onun torpağı var. Neçənci illərdə doğulub bu uşaqlar? Böyüm 2009-da anadan olub, ortancı 2011-də, axırıncı 2018-də. Əgər bu kişi 1 yanvar 2002-ci ildə ölübsə, bu uşaqlar haradan doğulub? Bu da uşaqların həmən Samirin uşaqlarının doğum haqqında şəhadətnamələri. O Samir ki, 2002-ci ildə Masallıda ölüb. Ölən adam 2002-də ölübdür. Bu 31-5-ci ay 2024-cü ildə də şəxsiyyət vəsiqəsi alıb. Şəxsiyyət vəsiqəsi ilə xarici pasport. Düzdür, 2024-də olub. Aha, bəli. 3-4 ay bundan qabaq. 3-4 ay bundan qabaq. Bunu da 2002-ci ildə öldürüblər, yəni dırnaq arası. Bu, hara gedir öldü deyilən, ölmüsən deyilən adam 2024-ün mayında şəxsiyyət vəsiqəsini necə alıbdır? Axı, onun adı ora yazılanda. Bu şəxsiyyət vəsiqəsi veriləndə bu adama ölüm kağızı varsa, 2015-də çıxarılıb ölüm kağızı, bu şəxsiyyət vəsiqəsi verilməli deyil. Masallı inanmadı. Masallı soruşdu ki, bu şəxsiyyəti necə veriblər? Sumqayıtdan alıb, Zəqranı da şəxsiyyət vəsiqəsində Sumqayıt şəhərindən alıb. Masallı deyil, ola bilməz. Yaxşı, nə vaxt Azərbaycanda olub Samir? 4 ay bundan qabaq. 4 ay bundan qabaq Azərbaycana daxil olan şəxs 2015-də ölən. Necə daxil olubdur ki, indi gəlib sənədini verəndə ona deyirlər, sən ölmüsən. Uşu olub, bizə də maraqlıdır. Bu 2002-ci ildə Taxtalı köyə gedən Samirin ölüm kağızıdır. 2002-ci ildən sonra doğulan uşaqlarının Rusiyada, 2002-dən sonra doğulan uşaqlarının şəxsiyyət doğum haqqında şəhadətnamələridir. Buyurun. Xoşqədəm xanım, 2005-in aprel ayının 10-unda mən hərbi xidmətdə olmuşam Azərbaycanda. 2005-in axırlarında? 2005-də Azərbaycan hərbi xidmətində olmuşam Azərbaycanda. 2006-nın oktyabr ayında hərbi xidməti bitirmişəm. Mən burası özüm hələ ki şokdayam, mən ora gəldim. Mən şəxsiyyətlə pasportumu Hasad xidmətdən, Sumqayıtdan götürdüm. Mənə subaylıq haqqında kağız götürmək istədim. Və subaylıq haqqında kağızı götürəndə mən belə bir şeylə qarşılaşdım. Mənə verdilər oradan kağız, göndərdilər Masallı məhkəməsinə. Masallı məhkəməsinə getdim, araşdırdım ki, hadisə belənsinədir. Sonra getdim anamla görüşdüm, ayana bu nə hadisədir, dedi biz də bilmirik, bizim xəbərimiz yoxdur. Sonra mən böyük əmimlə gəldim şəhərə, böyük əmimlə görüşdüm, əmim mənə bütün sənədləri göstərəndən sonra bildim ki, hə, bunlar torpaq satmaq istəyiblər. Dəm mənə deməyiblər, götürüb mənim haqqımda belə bir şey eləyiblər. Yaxşı, bu başdaşın hardadır? Valla, xoşqadam xanım, elə onu axtarım, istəyirəm, mən tapa bilmirəm. Kənd qəbirsanlığına getmədim, axtarım, tapım. Anam mənə dedi ki, mənim bu işlərdən xəbərim yoxdur. Sonradan mən getdim əmimlə görüşəndən sonra, əmim mənə bütün sənətləri göstərəndən sonra, onda mən bildim ki, bu sənətlərin hamısına valideynlər də qol çəkib. Anam da çəkib, qardaşım da qol çəkib. Bacım Şamaxıda, ailə qurub Şamaxıdadır. Bacımdan gedib qardaşım davernis götürüb, bacım bilməyib nəyə görə. Davernis verib. Ona 30 illik davernis verib. Bacımın da yerində iştirak edib, qol çəkib.
Dəhşət. Allah Allah. Mən orada istədim vəkilə verim və davernesini şey verim ki, vəkilətimə vəkilə vermək istədim. Orada mən ölü olduğuma görə masallı asan xidmətində neçə dəfələrlə oldum. Dedilər, mümkün olan şişədir. Dedilər, ölüsən də biz sənə heç cürə verə bilmərik. Bəlkə sən də onlarla birlikdə bir plan cızmısan, sonra plan baş tutmayıb, onlar sənin dediyini verməyib və ondan sonra da bugünkü gün çıxıb indi onlara qarşı bunu deyirsən. Yox, Allah eləməsin, Xoşqadam xanım. Mən indiyə qədər heç kimdən heç səs istəməmişim. Mən sonradan bildim ki, bunlar torpağı satıblar. Əmmin dediyinə görə, bunlar mənə deməyiblər ki, gəl mən birdən pul istəyərəm, ya mənə pul çatar, ya nağayra, mənə heç sən deməyiblər. Yaxşı, deməyiblər. 24 sotu ki, nə qədərin əmə alıb, nə qədərin hansı qohum alıb, bunu deyə bilərsən? Valla Xoşqadam xanım, mən gözümlə gördüyümü görürəm. Getdim, baxdım, haradasa 5-6 sotu ola bilərdi. Əmin götürmüşdü. Haradasa 5-6 sotda başqasına satıblar.